2017 il fevralın 15-də Nərimanov rayon polis idarəsinin əməkdaşları Montin qəsəbəsində qətlə yetirilmiş 1984-cü il təvəllüdlü İslam Hüseynovun meydini aşkar ediblər. Bundan 2 saat sonra Göyçay rayon sakini İbrahim Sadıqov könüllü 18-ci polis bölməsinə gələrək təslim olub. Dinmədim, bir kəm dedim Allah canını sağ eləsin, getdim, çatdım, çəkdim, qıraq vurdum. Hansı istiqamətə getmişsin sonra? Xuliganlıq niyyəti ilə qəsdən adam öldürmə ittihamı ilə 18 il müddətinə azadlıqdan məhrum olunan 1995-ci il təvəllüdlü İbrahim Sadıqovun cinayət işi. Hansı vəziyyətdə? Ceyhun Həmidovun təqdimatında bazar günü saat 20-də Kriminalda.